Lənkəranda Xoşqədəm xanımın qarşılama mərasiminə baxanda çox qəmləndim. İstədim nəsə yazam, yaza bilmədim. Bunu sosial şəbəkə hesabında Şərif Ağayar yazıb. O qeyd edib ki, Lənkəran ən yaxşı, ən səviyyəli bölgələrimizdəndir. Lakin kitab sərgisində də adamların yaxşı iştirak etdiyini görəndə özümə gəldim. Nə yaxşı Xoşqədəm kraliçamızın ardınca kitab özünü yetirdi və həmişə olduğu kimi bizi xilas etdi. Xoşqədəmə möhtac qalmaq bir xalqın yaşadığı ən son rəzil olardı. Allah qıymasın bizə. Aktrisa Pərvin Abıyeva sosial şəbəkədə ünvanına yazılan tənqidlərə cavab verib. Aktrisa heç kimin iradına əhəmiyyət vermədiyini açıqlayıb. O, TikTokda canlı yayımla verilən suallara belə reaksiya verib. Kiminlə istəyərəm, gəzərəm də, nə istəyərəm, danışaram da. Bu həyat mənimdir, istəyirsiniz qəbul edin, istəmirsiniz etməyin. Mən öz puluma, hesabıma Pərvin olmuşam.